xəbərlər proqramı Muammerin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovada. Seçki günü təhlükəsizlik, qanunun aliliyi və ölkənin gələcəyini təyin edəcək sərbəst seçim. Hökumət iclasından sonra Başnazir bu istiqamətlər üzrə danışdı. Görgi Qaxaryanın qeyd etdiyi kimi, hər kəs seçki ərəfəsini sakit, dinç tamamilə şəffaf və demokratik bir mühitdə keçdiyi kimi, seçki günü və sonrakı dövründə eləcə keçməli olduğunu anlamalıdır. Başnazir ölkə daxilində sistemli bir karantin planlaşdırılmadığını təkrarladı. Onun sözlərinə görə, sərbəst toplaşma, nümayişlər, ifadə azadlığını heç bir şey təhdid etmir. Başnazirin sözlərinə görə, epidemioloji vəziyyətə görə 31 oktyabr seçkiləri üçün Azərbaycan və Yunanistanda seçki məntəqələri açılmayacaq. COVID-19'dan sağalanların rekord göstəriciyə yüksək sayı son 24 saatda virusu 2906 pasiyent məqlub etdi. Yoluxanlara gəldikdə 1696 yeni koronavirusa yoluxma halı qeyd alındı. 12 pasiyent bugün vəfat etdi. 381 yoluxma halı acar ilə əlaqədardır. 5 ölüm halı məhz Batumidəndir. 683 hal Tbilisdə qeyd alındı. 313 isə İmirətidə. Ölkə üzrə 3657 seçki məntəqəsi açılacaq. Koronavirusa yoluxmuş və təcrid olunmuş insanlar üçün əlavə 127 xüsusi məntəqə yaradılacaq. Pandemiyaya baxmayaraq səs verən prosesi 48 beynəlxalq təşkilat tərəfindən izlənəcək. Bunlar arasında 70-dən çox müşahidəçi qrupunu 1000-dən çox seçki məntəqəsinə göndərəcək Avropa Birliyi də var. Missiyaların bir qismi artıq Gürcüstandadır. 120 proporsional və 30 majoritar qaydalarla seçilən deputat. Bu, 10-cu çağırış parlamentinin tərkibi olacaq. Buna əlavə olaraq kilid aktivləşəcək, yəni 40%-dən az dəstəyi olan konkret partiya hökumət formalaşdıra bilməyəcək. Yeni seçilmiş parlamentin ilk iclası parlament seçkilərinin nəticələrini rəsmi elanından sonra 10-cu gündən gec olmayaraq keçirilməlidir. İlk iclası Gürcüstan prezidenti təyin edəcək. Qanunverici orqan toplandıqdan sonra ölkəni yeni bir hökumət gözləyir. Parlament tam səlahiyyət qazanan kimi hökumət istifaya gedəcək və yeni baş nazir təyin olunana qədər öz işini davam etdirəcək. Hökumət başçısının seçilməsi üçün 76 deputatın dəstəyi lazımdır. Daxili İşlər Nazirliyi 31 oktyabr etiraz aksiyaları ilə əlaqədar bir bəyanat yaydı. Seçkilərin təhlükəsiz, sərbəst və dinç mühitinin təmin olunması, ictimai təhlükəsizliyin və asayişin qorunması məqsədi ilə agentliyin əmrinə uyğun olaraq bütün bölgələrdə mobil qruplar yaradıldı. Qruplar qanunvericiliklə verilmiş səlahiyyət çərçivəsində zəruri hallarda pozuntulara dərhal reaksiya verəcək və asayişin qorunmasını təmin edəcəklər. Seçki günü Daxili İşlər Nazirliyi vaxtaşırı seçkilər zamanı mümkün olan qanun aliliyi pozuntuları, müvafiq cavab və polisin səlahiyyətlərinə aid digər məsələlər barədə ictimaiyyəti məlumatlandıracaq. Parlament seçkiləri 2020-nin beynəlxalq qiymətləndirmə missiyası müxalifətlə görüşdü. Hökumət oponentlərinin bir qrupu, xüsusi beynəlxalq müşahidəçi qrupuna seçki qabağı dövrdə qanun pozuntuları barədə məlumat verdi. Müşahidəçilər vətəndaşları səs verməyə getməyə çağırdılar. Fransa parlamentinin yüksək səviyyəli dövlət rəsmilərindən və beynəlxalq ekspertlərdən ibarət 7 nəfərlik qrup da səs vermədən sonra nəticəni dərc edəcək. Onlar artıq MSK-nın sədri Tamar Jvanya ilə görüşdülər. Gürcü Arzusun icraçı katibi Rəqli Qobaxidze partiya ofisində brifing keçirərək sabahki seçkilər üçün təxribatların böyük ehtimalla Bolnisi, Dmanisi, Marnauli, Batumi, Zugdidi və Qıldanidə olacağını söylədi. Onun sözlərinə görə təxribatların təşkili baxımından müşahidəçilər Milli Hərəkat təmsilçiləri David Çankotadze, Dimitri Şaşkin və Nikanor Meliyaya xüsusi diqqət yetirməlidirlər. Bugünkü brifingdə Qobaxidze keçmiş seçki kampaniyasına yekun vurdu. Onun sözlərinə görə Gürcü Arzusu vətəndaşlarımıza yüksək məsuliyyət göstərdi və hər bir seçki tədbirini pandemiya ilə əlaqədar tövsiyələrə tam uyğun olaraq keçirdi. Müxalifət Gürcü Arzusu ilə koalisiya hökuməti qurmaqdan imtina edir. Konkret tərəflər bugün bu barədə memorandum imzaladılar. İclas Leyboristlər Partiyasının ofisində baş tutdu. Onların fikrincə bu seçicilərə kimin hakimiyyəti həqiqətən dəyişmək istədiyinə dair açıq bir mesaj olacaq. Memorandumu ona yaxın müxalifət partiyası imzaladı. Milli
Hərəkat Bloku Birləşmiş Müxalifət seçkiləri saxtalaşdırmamaq üçün hökumətə və MSK-ya müraciət edir. Tamar Qorcayaya görə Səhiyyə Nazirliyi xəstəxanadakı karantin məkanları və yoluxmuş xəstələr haqqında bir sənəd verir. Sənədin məzmununa əsasən sənəd seçki məqsədi ilə ehtiva olaraq verilir ki, karantin məkanı və stasionarı tərk etdikdən sonra şəxslərin seçkilərdə iştirak imkanı olsun. Uzun müddətli monitoring missiyasının 3-cü aralıq hesabatı Gənc Hüquqşünaslar Asosiasiyası tərəfindən hazırlandı. Araşdırma 1 oktyabr 26 oktyabr dövrlərini əhatə edir ki, sənəddə də qeyd olunub. Problem hökumətin layihələrini şəxsiyyətləşdirmək və müəyyən bir partiyaya üzv olmaq olaraq qalır. Əksəriyyət tərəfindən inzibati resurslardan istifadə halları da özünü biruzə verir. Sənədə əsasən seçki qabağı təşviqat oktyabr ayında şiddətli qarşı durmalar fonunda baş tutub. Parlament seçkiləri ilə bağlı ABŞ Xarici Əlaqələr Komitəsinin rəhbəri Jim Rich və senator Jim Şahin tərəfindən ortaq bəyanat verildi. Bəyanatın müəllifləri bütün tərəfləri azad və ədalətli seçki prosesi üçün beynəlxalq standartlara hörmət etməyə və onlara riayət etməyə çağırır. Bəyanatda seçki sistemindəki dəyişikliyə diqqət yetirilir və o müsbət qiymətləndirilir. Hidubə Çuğuriyyəti Müstəqil Majoritar Namizəd Anadolidzə seçki kampaniyasına yekun vurdu. Bir daha seçiciləri səs verməyə getməyə çağırdı. İclasdan sonra tərəfdarları avtomobillərlə küçələrdə yürüş etdilər. Vətənpərvərlər Alyansının qərargahı qaçış təşkil etdi və seçicilərini seçkilərdə fəal olmağa çağırdı. Qaxa Caganyanın dediyinə görə bir ay yarımdır hər gün seçicilərlə fəal şəkildə ünsiyyət qurulur və partiyanın prioritetləri barədə onlara məlumat verir. Bu sezon 8.00 üçün çatdıracağım son xəbərdir sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın. İlin 31 oktyabr tarixində keçiriləcək Gürcüstan parlament seçkiləri üçün seçki administrasiyası fiziki məhdudiyyətli seçicilər üçün müxtəlif xidmətlər təklif edir. Görmə məhdudiyyətli şəxslər MSK-nın web səhifəsində seçicilər siyahısında göstəricilərini özləri yoxlaya bilərlər. Eşitmə məhdudiyyətli şəxslər işarə dilini bilən operator xidmətindən istifadə edə bilərlər. Səs vermə prosesində iştirak etmək üçün görmə məhdudiyyətli şəxslərin seçki bülleteninin doldurulması üçün çərçivə forması təmin olunub. Görmə qabiliyyəti az olan şəxslər üçün böyüdücü linza. Yer dəyişmə arabası ilə hərəkət edən şəxslər üçün əl çatan, adaptasiya olunmuş seçki məntəqələrində səs vermə kabinəsi, eşitmə məhdudiyyəti olan və eşitmə cihazı olan şəxslər üçün səs vermədə iştirakı əks etdirən plakat, məntəqə seçki komissiya üzvləri, fiziki məhdudiyyətli şəxslərin seçkilərdə müstəqil iştirakı ilə bağlı onlayn təlim kursundan keçəcəklər. Sənin seçimin qanundur. MSK